Başlayayım 26. sualdan. Şekilde belirlenen lent grubu hansı lent tabına aitti? Qəbulda sizə lent gruplarından belə şəkillər düşsə, əvvəlcə baxın görün qrupun adı nədir, hansı əmrlər var. Table style options. Yəni mən bunu görəndə bilirəm ki, bu cədvəllə əlaqəli olan əmrlərdir. Cədvəlin dizaynını dəyişdirir. Birinci sətri, birinci sütunu, yaxud da cüstləri, təkləri bir-birindən fərqləndirir. Cədvəl əlavə olunanda da Word-də özündən iki dənə köməkçi tab gətirirdi. Biri dizayn idi, biri layout idi. Layout-da əsasən sətirlərin sütunların əlavə olunması, mətnlərin düzənləndirilməsi kimi əməliyyatlar var. Ona görə də bu dizayna məxsusdur. Yəni yoxlayaq. Təzə bir fayl açıram və insert-dən cədvəl əlavə edirəm. Əlavə etdiyimiz cədvəldə üzərində dayananda cədvəlin iki dənə köməkçi tab gəlir. Yaxınlaşdıraq bunu. Gördüyünüz kimi bir dizayndır, biri layoutdur. Və bizə verilən bu lint qrupu dizaynın birinci lint qrupudur. O bir lint qrupları table styles-dır, bir də borders-dir. Layoutun istəsəz qruplarına da baxa bilərsiniz. Table, draw, rows, columns-dır, merge-dir, cell size-dir, alignment-dır, bir də data-dır. Davam edək 27-ci sualda. Aşağıdakı alqoritm fraqmentində dövrlərin sayını müəyyən edin deyir bizə. Dövrlərin sayı. Buradan yazıram dövr və hər dəfə dövrü icra edəndən sonra bir plus qoyarıq. Baxıram ki, son şəkli dövr alqoritmdir. Yəni dövr nə zaman sayılacaq bizdə? Dövrün gövdəsindəki əməliyyat icra olundu, ardınca da şərti yoxladım. İkisindən də keçmisənsə, deməli bu dövrdür. X-in 15 qiymətində başlayırıq. X bərabərdir x minus 5. Dövrün gövdəsini icra edirik. Aldım 10. Şərti yoxlayıram. 10 kiçikdir mi 5-dən? Yox. Bax, hər ikisini keçdim. Bir dövr getdi. Plus. 10 çıx 5. Aldım 5. Yenə. 5 kiçikdir mi 5-dən? Yox. Bir dövr də getdi. Bir də gəldim. 5-dən çıxdım 5-i 0. 0 kiçikdir mi 5-dən? Hə. Yəni siz burada yenidən geri qayıtmazsınız belə. Ən azından ikisini də keçmiş olursunuz. Bəzi tələbələr bunun cavabını 2 götürür. Yox, cavab 3-dür. 3 dəfə dövr getmiş olursunuz burada. D variantı. Həmişə orada bir əlavə eləyirik. Necə yəni bir əlavə eləyirik? Məsəl Yəni üçün burada iki, mən iki düşünmüşdüm. Yəni ona görə sual qoymuşdum məsələn bu suala. Yəni məsələ belədir də. Bizdə var ön şərtli dövr alqoritmi, var son şərtli dövr alqoritmi. Əgər sənin şərtin sondadırsa, sən onsuz da dövrdən çıxması şərti keçməlisən də. Elə deyil. aha. Əməliyyatdan keçirsən, sonra da şərtdən keçirsən. Onda dövrənin sayı şərt blokuna müraciətlərin sayına bərabər olur. Yox, əgər səndə şərt öndədirsə, sən gövdəyə gəlmədən çıxıb gedirsən də, elə deyil. Gövdəyə gəlmirsən, çıxıb gedirsən. Belə olan vəziyyətdə sizcə şərt blokuna müraciətin sayı dövrün gövdəsinin icrasından bir dəfə çox olur. Yəni bir vaid. Fərq belədir. Amma indiki halda görürsünüz, ikisini də keçdim, özü üç dəfə keçdim. Deməli, dövrün gövdəsi üç dəfə icra olunur. Yəni, geri qayıtmaq deyil məsələ. Məsələ bu ikisini də icra eləməkdir. Fikrim aydın oldu mu, sağ ol. Aydın, aydın, sağ ol. Buyurun. 28-də hansı görünüş rejimində lent interfeysinə lazımi əmrləri öz üzərində saxlayan yeni bir lent başlığı artırılır? Söhbət Word-dən gedir gördüyünüz kimi. Word-ün də görünüş rejimlərinin içərisində 5 dənə görünüş rejimi var. Variantlarda da onları verib. Hal-hazırda print layout-dadır. Read mode oxu rejimidir. Burada nəinki təzə tab gəlməsi, ümumiyyətlə tablar itirlər. Bunlar da tab deyil də, sadəcə alətləri saxlayır. Daha sonra print layout-u gördüyünüz kimi belə bir standart rejimdir. Web layout-da sizə heç bir tab gəlmir. Outline-da ama outlining adında bir tab əlavə olunur. Cavab variantımız budur. Outlining-da görünüş rejiminə bağlı bəzi əmrləri saxlayır. Tabın içini bilməsəniz belə adını bilməlisiniz. Əsas tab olduğunu hardan bildi? Məsələn, bu cədvəldir. Cədvəlin üzərində dayanmışam. Onun köməkçi tabları help-dən sonra gəlirlər və yazıb tools, table tools, cədvəlin alətləri. Bu isə əsas tabdır. Fayl ilə onun arasına əlavə olunur. İstəyirsiniz burada draftda da baxa bilərik. Draft qaralama rejimidir. Yəni burada da heç bir tab yoxdur. Özünə yeni lent başlığı gətirən oldu outline. 29-da. 29-da Excel-i açaq. Məsələn, mən bu xanaya yazmışam bir düstur. Müxtəlif xanalara istinad edirəm.
Sonra da bu düsturu götürmek istəyirəm A1 xanasına. Ve baxıram ki, belə bir xəta verdi. Referans. Səbəbi nədir? Sizin xanaların yazdığınız düsturlar özlərindən balaca xanaları köçürüləndə çox vaxt problem yaranır. İstinadı tapa bilmir deyə referans xətası verir. Sizdə de bu sualda deyir ki, Sevinç xanasına yazılan bu düstur hansı variantda verilən xanaların heç birinə köçürülə bilməz. Yəni sizə demək istəyir ki, hansında referans xətası alacaqsınız. Çalışın bu tipli məsələlərdə balaca xanalara baxın. Balaca xana, kiçik xana nə deməkdir? Məsələn, A1 xanası B5 xanasından kiçikdir. Həm sətir, həm də sütun baxımından. Və sizdə düsturun hansı xanaya köçürülə bilmədiyini, onun hansı xanaya yazıldığı yox, yəni sevcə yazıldığı yox. Bərabərinə sağda nə yazıldığı təyin edir. Səndə A2, S1 və B5 ünvanları var. A2 ünvanında A dəyişməyəcək. Bu sənə mane ola bilməz. Onsuz da dəyişmirdi. Onu hara aparsan apar. B5 də dəyişməyəcək. Bu da mütləqdir. Bizdə dəyişən bir 2-dir, bir də S1-dir. Sütunumuz S-dir. S sütununun minimum, siz belə deyək də, bir çıxarsınız, gələrsiniz B-yə. Amma ən çox o, 2 dənə sütun çıxarsınız, geri geri gedirsiniz də, A-ya gələrsiniz. Artıq sən S-dən 3 sütun çıxmaq istəsən, ona icazə verməyəcək. Ona görə də bu düstur bizə icazə verir ki, sən düsturu maksimum 2 sütun geri aparasan. Bunu yadda saxlayırıq, yazırıq bura. Yaxşı, 2-dən 1 çıxa bilərəm, 1 sətir. Bəs 1-dən? Axı, 1-dən sətir çıxa bilmirəm. Deməli, bu düsturu yazıldığı sətirdən, yəni 3-cü sətirdən, kiçik sətirlərə köçürə bilmərsiniz. Çünki bir icazə verməyəcək ona. Yazıram buradan sətir və üstündən xətt çəkirəm. Bunu sizə boşuna izah eləmirəm. Yəni, digər şey variantları bir-bir yoxlayaq, tapaq da cavabı. Amma siz bu yolu bilsəz, başa düşsəz. Baxan kimi cavabı seçə bilərsiniz. Heç variantları yoxlamağa ehtiyac yoxdur. Bu sizə kifayət qədər vaxt qazandıra bilər qəbulda. İndi baxın, 3-dən kiçik olan sətirlər hansı variantdadır? Bizə deyir, heç birinə köçürülə bilməz. S variantında. A1-ə də, S2-yə də köçürə bilmərəm. Cavab S-dir. Hər ehtimala qarşı A variantını yoxlayıram. Məsələn, A2 xanasına görə mən bunu köçürə bilirəmmi? Axı dedi, biz 3-dən kiçiklərə köçürə bilmirəm. S-dən A-ya gəlirəm, lap qələmin rəngini də dəyişək. Bu bizim məhdudiyyətlərdir. S-dən A-ya gəlirik. Minus 2 sütun. İcazə verəcək buna. Düstur. 3-dən də 2-yə gəlirəm. Minus 1 sətir. Baxıram ki, bunu edə bilmərəm. Görək, nə mane olur bizə? Sətir. Bərabər qoydum buradan. Dollara olduğu kimi qalır. Mütləqdir. İki problem yaratmır. 1-ə gəlir. Plus S 2 sütun azalıb A-ya gəlir. Amma siz burada birdən bir çıxanda düşür A 0. Bu isə referans xətası verir. Ona görə də A2-yə köçürmək olmaz. Sizcə A3-ə köçürə bilərəm bunu A variantında. Nə fikirləşirsiniz bu haqda? Bence ha. Bəli, A3-ə köçürə bilərik. Ben orada. Çünki düzdür. A3-ə gəlsək yenə dollara qalır yerində. Sətir dəyişimi yoxdur axı burada. Bu sonucunu silə bilərik. Sətir dəyişimi yoxdur. S dəyişəcək, olacaq A. Bir dəyişməyəcək. Bu da onsuz da dəyişmir də. Deməli, birinə köçürə bilərəm, o birisinə yox. O birisi variantları bir-bir yoxlamıram artıq. Ümid edirəm, hər birinizə aydındır. Keçək 30-a. Bizə sual verir ki, axtarış sistemləri verilən cərgəni göstərin. Ümumiyyətlə, sistem deyəndə axtarış sistemi söhbət serverlərdən gedir. Yəni, məlumatları, dataları saxlayan böyük sistemlərdən gedir. Google Chrome sadəcə browserdir. Yəni, sən Google-a daxil ola bilərsən Google Chrome-la. Belə də, yəni Safari ilə də daxil ola bilərsən, Opera ilə də daxil ola bilərsən. Google sistemdir, Chrome isə axtarış proqramıdır. Çox uzatmayayım. A variantında ümumiyyətlə axtarış sistemi bir dənə Bing-dir. Vimeo da sosial şəbəkədir. A getdi. B variantında sosial şəbəkə, sosial şəbəkə, sosial şəbəkə. Ümumiyyətlə server yoxdur. C variantında Safari ilə Maxdome browserdir. Yəni proqramdır. Yandex'in həm proqramı var, həm serveri var. D-də bir dənə Ask-dır yenə serveri olan. Mozaik ilə Opera sadəcə proqramlardır. Y variantında Alta Vista, Rambler, Yahoo. Bunların üçü də axtarış sistemidir. İndi istifadə etməyə bilərsiniz, amma vaxtından hər birindən istifadə olun. Ona görə cavab Y-dir. 31-ci testdə
Çox tələbəni çaşdırır bu, bunu diaqram götürürlər ki, diaqramda yəqin ki, çarşıda var. Bizdə diaqram var, iki dənə lent qrupunda var. Line olan var ya burada, line. O Spark Lines-dadır. Yəni mini diaqramlardadır. Çərçi necə görünür? Gəlin baxaq Excel-də, insert-ə. Çərçi bu lent qrupudur. Yəni burada 17 dənə əsas, 61 dənə alt tipinizdə sizin diaqram var. Spark Lines da burada. Yəni xananın, kiçik diapazonların içərisində yaranan balaca diaqramlar. Devam edək 32. testten. Aşağıdakılardan hansı bir IP ünvanı ola bilməz? IP ünvanlar bir-birinə 3 nöqtə ilə ayrılırdı. 4 hissədən ibarət olurlar. Və hər bir hissədə biz onluq say sisteminin ədədlərindən istifadə edirdik. Bütün ədədlər, burada yazılan ədədlər 0 ilə 255 arasında olmalı idi. Şərt belə idi. Bir də IP ünvanlar sırf IP ünvanlar sıfırdan başlaya bilməzdi. Birinci hissədə 0 gələ bilməz. Belə. Bu qaydaları pozan bizdə B variantıdır. Çünki 256 255-i aşır. Öbürlərin hamısında 3.4 hissə, yəni 0 gələ bilər başqa hissələrdə. Əsas odur 0-dan başlamasın. Sual yoxsa keçirəm 33-ə. Susmaya görə yeni yaradılan təqdimat faylının adı Presentation 1 olur. A variantı. 34. Bizə düstur verib B2 xanasında yazılıb və deyir S4-ə köçür. B-dən S-yə gəlirik. B-dən S-yə gələndə artım var. Plus 1, sütun. Buradan S yazıram, kolum. 2-dən də 4-ə gəlirəm. Bu da rodu da. Plus 2, ro. Kolum, ro. Sütun, sətir. Bunu tətbiq eləsək, bərabərliyin digər tərəfinə A dəyişmir işarəsi var. 2, 2 sətir artıb 4 olur. Plus. Dollar B qalır yerində, 1 də qalır yerində. S2 dəyişir olur, D4. Bir sütun və iki sətir artdı. Bir də ki, sabitdir də, konstantlar dəyişmirlər. 1 olmasın, həm 11 olsun, 21 olsun, ədədlər dəyişmir. Cavab olur B. 35. Hansı görünüş rejimlərində hide slide əmri yerinə yetirildiyi də slide nömrəsinin üzərindən sərbəst xətt çəkilmiş olur? Slaydların gizlədilməsinin səbəbi nədir? Məqsədi nədir? Mən məsələn birinci slaydı burada gizlədirəmsə normal görünüş rejimindəyim hal-hazırda. Buradan lap ya da gələk. Normaldasız. O nümayişə getməyəcək. Və slaydları gizlədirik slide show'dan. View'dan yox. Slide show'dan. Hide slide. Normal görünüş rejimində eskizi solğunlaşır. Nömrəsinin üstündən də çarpaz xətt çəkilir. Bir də slide sorter'də olur bu. Slide sorter'də de yine solğunlaşdı eskiz. Nömrəsinin üstündən çarpaz xətt çəkildi. Outline da çəkilmir bu xətt. Yoxdur baxın üstündə. Notes page-də ümumiyyətlə eskizlər yoxdur. Belə də nömrənin üstündə heç bir xətt çəkilməyib. Reading view-dakı elə bir nümayiş rejimi biraz başqa formatda ziyadə teoriyalarsın nəzərdə tutulub. Səbəb oldu normal və slide sorter. 3 və 4. S. Bu arada slaydların gizlədilməsi də 2021-in qəbul sualı olub ki, hardan gizlədilir? Verilənlər bazasında sütun başlıqları hansı ad alır? Sütun başlıqları məsələn addır, soyaddır, mobil nömrədir, borc və s. Biz bunlara deyirik atribut A variantı ya da rekvizit. Verilənlər bazasına tam 2019-cu ildən bura bu nəzəri hissələrindən hər il suallar düşür. Ona görə də aksesi sizə göndərdiyim qısaltmadan mütləq və mütləq öyrənin. 37. Sadə mətn redaktorunda hazırlanan 3072 baytlıq informasiya diskdə neçə kilobayt yer tutur? Mən də baxıram ki, 3072 baytı kilobaytla soruşur. Əvvəlcə bunu kilobayta gətirirəm. Baytdan kilobaytı 1024-ə bölürəm də. Bu da 3 vur 210-dur. Böldüm, düşdü 3 kilobayt. Yaxşı. Cavabı 3 götürə bilərəmmi? Yox. Cavabı 1 də götürə bilmərəm. 3 kilobaytlıq fayl 4 kilobaytlı klasterə yerləşdirəndə bir dənə klaster götürür. Bir klasterimiz həcmində 4 kilobaytdır. Və biz demişik ki, bir klasterdə bir fayl prinsip var. Əgər fayl gəlib klasterə düşdüsə və klasterdən kiçikdirsə, fərqi yoxdur. Bu 3 kilobayt olmasın, 1 kilobayt olsun. Yenə də bütün klasterin həcmini zəbt edir. Və faylların diskdə tutduğu yerlər, həcmlər hər zaman klasterin həcmindən tam bölünməlidir. Yəni baxan kimi deyə bilərsiniz, nə A deyil, nə B deyil, nə C deyil. Bir klaster istifadə edildiyinə görə
Cevap variantımız D olacaq. Sual yoxdur 37'den. Mənim burada bir söz soruşa bilərəm. Bəli. Burada 3 kilobayt aldıq da cevabı. Burada fikirləşmişdim ki, məsələn, cevap 1 götürmüşdüm ki, bir klasiyaya götürə bilər ki, məsələn, 4 kilobaytın içərisində vardı 3 kilobayt. Mən yine fikirləşmişdim. İndi siz Sənin burada dediniz. götürdüğün Aha. variant var ya, onu nə vaxt götürə bilərsən? Sənə sual versə ki, sadə mətn redaktorunda hazırlanmış 3072 baytlıq informasiya diskdə yerləşdirilən zaman neçə klaster istifadə edər? Klasterin sayını soruşsa razıyam. Amma sənin deyir ki, diskdəki həcmi nə qədərdir? Fikrimi izah edə bildiyim sual. Başa düşdüm. Diskdə həcmi dedikdə də onda da məsələn 3 götürə bilmək üçün məsələn 3 kilobayt istəyir, 3 də götürürük. Sən dediğin orijinal həcmdir. Sən dediğin sayızdır. Reallığa gəlsə, yəni düzdür çox balacadır, o boyda da fayl yoxdur məndə. Bax, size 121'dir, düzdür. Bizdə də interfeysdir də Windows 10'da. 4 kilobaytlı klasterlərə bölünüb. Bir də aşağıya bax, səndən bunu istəyir. Size 10 diski. Orijinal həcmi 121 kilobayt olsa belə, diskdəki həcmi 124 kilobaytdır. Ha, Elə 4'e baytı tamamlanmalıdır. boş-boşuna istifadə edir də, belə deyək. Aydın da çok sağ ol. Buyur. Keçək 38'e. Protokol nədir? Protokolun olduğu 22'nin qəbuluna da düşüb. Protokol kompüterlərin şəbəkədə bir-birinin ünsiyyət dilidir. Məsələn, TCP/IP-dir, HTTP-dir, FTP-dir. Biz bir neçə protokol keçmişik də sizlə. Cavab C variantıdır burada. Qaydalar toplusu. 39. 39'da biz belə bir şey demişdik də sizlə ki, hər hansı bir diapazon mənimsədirik, bu silsilələri yaradanda da həmin diapazondan bir məhdudiyyət veririk Excel-ə. Amma bunun nə vaxt mənası olar? Bizdə bir pəncərə var. Bu pəncərə sizin üçün prioritet təşkil edir. Yəni birinci pəncərənin içərisinə baxırsınız. Burada sənə series in-də nə deyirsə, onu icra eləməlisən. Yəni dir kolum sütun üzrə doldur. A sütunu, B sütunun hamısını ayrı-ayrı işləməlisən. Bizdə də məzmun bir dənə 5-də, 5 A1-dədir də. Geçici silsilənin sonuncu hətta hansı xanaya yazılacaq? İçəridə kolum deyirsə, yəni sütun. Deməli sən sütun üzrə yerləşdirəcəksən verilənləri. Bütün qiymətlər A-dadır. Sonra keçib type-a baxa bilərəm. Liner, xətti, yəni ədədi silsilətdə toplanacaq ədədlər. Cross olsaydı burada həndəsi silsilə olardı. Bir-birinə vurardı xəttləri. Xətt demeyin, yəni burada silsilə fərqi, silsilə vurğu məsələsi var da. Step-ə yazıb 3. Atdım 3-dür. Stop-ə yazıb 22. 22. Yəni stop 22-dir də buradan o tərəfə keçə bilmərsən. Ala bilərsən bu qiymət, amma keçə bilmərsən. 5-in üstünə 3 gəldim, 8. 11 sırayla gedirik. 14, 17, 20. Sonuncu həddim 20 olmalıdır. 22-ni ala bilmərəm. Və son hədd yazıldı A6 xanasına. Cavab olur Y variantı. İndi bir dənə mənim göstərəcəyim sizə diqqətlə baxın. Gəlib bu xanaya 5 yazıram olduğu kimi. Və B1-ə qədər yox, C1-ə qədər seçirəm. Sonra gəldim Home, Editing, Fill, Series. Buradan eləyirik də bütün səslələri. Və bu dəfə mən içəridə Columns yox, Rows seçirəm. Liner, bura yazıram 3, burada yazıram 22. Və indi, istək eləsəm, mənə deyə bilərsinizmi sonuncu zət hansı xanaya yazılacaq? F1. F1. Orada sətri mavi göstərmək nəyisə dəyişir mi? İndi bir dənə baxacaq ona. F1. Təsdiq elədim. Baxın görün hara yazıldı. S1-ə. Bunun səbəbi odur ki, siz əvvəlcədən ona bir diapazon mənimsətmisiniz. Yəni bayaq mənim dediyim cümlə var idi. Bizdə bir məhdudiyyət veririksə Excel-ə, onun nə vaxt mənası olur? Pəncərənin içərisində də onu təsdiq eləyərsə. Yəni sən sətir seçmisən, o da deyir rows. Sətri doldur. Ona görə də gəlib burada sənin seçdiyində dayanmış olacaq. Amma hal-hazırki vəziyyət üçün bu mənası yoxdur. Çünki pəncərənin içərisində columns deyir. Sütun üzrə doldur. Qaranlıq qalan nəsə olmadı sizə?
Başa düşdüm. Yaxşı, əla. Davam edək. 40-la. Aksesdə sorğuların tipləri 4 dənədir. Seçimli, çarpaz, birləşmə və parametrli sorğularımız var. Mövqeyli sorğu deyə bir şey yoxdur. Şəkildə göstərilən fraqment hansı lent tabına aiddir? Göz üzücü görünüşlərlə bağlıdır. Börtdən söhbət gedir. Bu videodadır. De. Window lent qrupu. Davam edək 42 ilə. Yuxarı slayddan təqdimatın nümayişinə başlamaq əmri harda yerləşir? Ümumiyyətlə, bizdə nümayiş rejimləri bir var videoda, bir də var slayd showda. Yəni təqdimatın rejimləri. Nümayişə başlamaq üçün gəlirsiniz slayd showya. Burada var from beginning, yəni belə deyək də, hansı slaytda durmağından asılı olmayaraq birinci slaytda nümayiş. Bir də from current slide, sayıdan nümayişə başla, Shift F5 ilə edə bilərsiniz bunu. 43-də. Aqqara təsvirlərdə bir pikselin həcmi nə qədər olur? Kiçin. Monoxrom təsvirlərdə. Bir bit olur. Bir bit olur, bəli. Yəqin bu səbəbini də bilirik də. Böyüyün, yəni rəng sayı 2-yə bərabər olduğuna görə ağ və qara. Bizə kiçiyini böyüyünün üstündən götürür yaxı. Özü də bitnə. Həcm bərabər idi piksellərin sayı. Yəni A vur B. Vur bir pikselin həcminə. Vur N. Bərabər oldu bu. Piksellərin sayı 128-in 128-ə, yəni 214-dür. Bir də bunu bir bitə vuranda ümumiyyətlə vahid bit olur. Bit. Və baxıram ki, mən bitdən kilobayta gəlsəm 213-ə böləcəm, cavab 2 düşəcək. 2 kilobayt, ümumiyyətlə kilobaytdan cavab yoxdur. Ona görə də biz bunu 2 üstü 3-ə bölüb bayta gətirməliyik. Və 214-ü 2 üstü 3-ə böləndə düşəcək 211. O da elə 2048 bayt. 2048 bayt. Cavab oldu A. A yox. Müəllimə, Hə. burada 128'lerden birim vermeseydi onları nasıl tapasak? Verməsəydi sən deyərdi ki, məsələn də təsvirin bir tərəfinin uzunluğu 128-dir. Kvadrat təsvirdir. Onu deməlidir. Başqa bir nə bilək? Xeyr müəllimə, əvəzində yaddaşı versəydi yani, tutduğu həcmi Hə, versəydi. əvəzinə yaddaşı versəydi, sən yaddaşı gətirəcəydin. Məsələn deyirəm də, desə bir 2 kilobayt atdım. 2 kilobayt yazacaqdın bu V-nin yerinə də. Sadəcə 2 kilobaytı avtomatik bitə çevirməzsən. Çünki sənin bərabərin digər tərəfdən yazdığın bu birim var idi, bitdi də. Və məsələn yazdıqdan 2 üstü getdi. Vur B. Vur 1 bit. Ki bərabərin hər iki tərəfində vahidlərin eyniləşsin. Sonra da buradan B-ni tapardım. Aydındır? Aydınım, çok sağ ol. Buyur. 44'te hansı tətbiqi program deyil? Tətbiqi program istifadəçinin konkret məsələlərini həll edən program təminatıdır. A variantı lüğətdir, tətbiqidir. C variantı maliyyədir, mühasibat programı. Bir isə PhotoStyler redaktordur, qrafik redaktordur, MoveMaker'da təqdimat programıdır, WinZip arxivatordur. Arxivatorlar deyə bilər sizə istifadəçilərə xidmət edir. Mən razıyam, amma arxivator utilitdir. Yəni istifadəçiyə xidmət eləməkdən daha çox kompüterə xidmət edir arxivləşdirməklə. Diskin informasiya tutumunu artırır. Keçək 45-ə. Yanlışları axtarırıq. Buradan minus ata. Hansılar yanlışdır? Əvvəlcə gəlin sizə belə bir şey göstərim. İlk vərəqin adı ilə bağlı üstənə məhdudiyyətimiz var bizim. İlk vərəqlərin adındakı simvolların sayı 31-i aşa bilməz. Vərəqdə bu simvollardan istifadə edə bilməzsiniz, yəni adında. Bir də vərəqin adını boş saxlaya bilməzsiniz. Bunları bildik. Keçdim indi testə. İşçi vərəqin adı boş ola bilməz, düzdür. Silirəm gedir. İşçi vərəqin adındakı simvolların sayı maksimum 255 yox, 31 ola bilər. Bu səhvdir. 255 işçi kitabının adındakı məhdudiyyətdir. O da ki, Windows-la bağlıdır da, yəni Excel-dən yox. Faylın adında 255 ola bilər simvolların sayı. İşçi vərəqlərin sayı 3-dən az ola bilər. Bəli, bir dənə də ola bilər. Düz. Yeni vərəq yaratmaq üçün Shift F11 düymələri kombinasiyasından istifadə edirikmi? Yəni bunu soruşur da sizə. Bu düymənin qısa yolu klaviaturadan Shift F11-dir. Kliklərsə həqiqətən də yeni iş vərəqi yaratmış olur. Bunu da sildim.
X rəngin adında deyil, bu simvollardan başqa, digər simvollardan istifadə etmək olmaz. Əksinə, bunlardan istifadə edə bilmərik. Ona görə 5 də səhv. Cavab olur 2 və 5, C variantı. Qəbula gedəndə bunu axıra kimi oxuyun. Keçək 46-ya. Yenə düz olmayan fikirlər axtarırıq. Vektorlu fayllar rasterlu fayllara nisbətən yaddaşda az yer tutur mu? Bəli. Çünki vektorun həcmi onun xəttlərinin ölçüsündən asılı deyil. Raster daha çox yer tutur. Bir düzlü sildim. Raster təsvirləri çox hallarda vektora ixrac etmək olmur. Raster təsviri vektora çevirmək üçün sənin xüsusi proqram təminatı olan vektorizatorlara ehtiyacın var. Vektorizator. Bu da getdi. İnternetdə əsasən rasterlər istifadə olunur, düzdür. Vektorda istifadə edə bilər, amma raster çox istifadə olunur. Dörddə deyir, Adobe Streamline Corel Trace proqramları vektor təsvirləri rastera çevirmək üçün istifadə olunur. Amma bunlar vektorizatordur axı, bunlar raster vektora çevirir. Ona görə 4 səhvdir. Raster qrafikasında təsvirin əsas elementi nə idi? Nöqtə, yəni piksel. Amma vektorda nədir? Xətti. Yerlərini səhv verir, ona görə 5 də səhvdir götürürəm. Cavab olur 4 və 5. Keçək 47-yə. 47 ilə bağlı biraz danışaq əvvəlcə. Excel-də funksiyadır. Birinci funksiyanın özünə baxmalıyam. Görün, bu nə üçün istifadə olunur? Count funksiyası. Count nə deyir bizə? Deyir, ədədləri say. Ədədi say. İndi sən bilməlisən ki, bunların hansı ədəddir, hansı mətndir, yaxud da hər hansı bir datadır veriləndir. A1, B2 diapazon mənimsəlib əvvəlcə count-un içərisinə. Diapazonda cədvəlin içərisində siz ədəd olaraq sadəcə ədədi götürə bilərsiniz. Məsələn, 20-ni. Burada dırnaqda 5-di sayılmır, yəni mətn sayılır. True-du sayılmır. 20-ni götürdüm. Amma mötərizənin içərisində özünüz yazmısınızsa, əllə yazmısınızsa da, yəni burada sayılanlar, yəni əlavə olaraq sayılanlar true-du, dırnaqsız, false-du, dırnaqsız. Bunlar ədəd sayılır. True 1, false 0. Və dırnaqda ədədlər də saymalısınız burada. Yəni dırnaqsız true false və dırnaqda ədədlər mötərizənin içərisində ədəd hesab olunur. Ona görə də A1, B2-dən bir dənə ədəd tapdı. True-nu sayır bir dənə ədəd burada. 7 ədəddir. False dırnaqda da dırnaqsız olsaydı götürərdim. 8-də burada dırnaqda yazılsa belə götürməliyəm. Çünki mötərizənin içərisinə yazmışam. Ona görə də cavab olacaq burada 4. Qaranlıq qalan nəsə varmı? Müəllimə, bir dənə sualım olacaqdı. Buyur. Demək, Excel-də o əgər diapazondan içərisində dırnağın içərisində rəqəm verilərsə götürmürük, amma yox mötərizədən əlavə verilirsə, onda dırnağın içindəki rəqəmi rəqəm hesab eləyirik. Bəli. Aydın. Yaxşı. Başqa sual yoxsa keçirəm 48-ə. Mən sizə sual verim. Mən sizə niyə sual verim? Səsi açıb deyə bilərsiniz. Burada count-un yerinə mən gətirib sum yazsam. Və bilirik ki, count funksiyası içərisində istənilən dəyər tələb edir. Value və s. Yəni onun arqumenti belə idi. Sintaksi elə idi, arqumentləri elə istəyirdi. Sum sizdən sadəcə ədəd istəyir. Amma mən gətirmişəm burada, ədədlərin içində bir dənə dırnaqda false atmışam. Sam bizə qiymət qaytara biləcək yoxsa yox? Məncə error verər. Hansı error verir? Hansı xətanı verir? Kimin yadındadır? Excel-i gələndə də təkrara götürəcək, amma yenə məncə yadımızda qalmış olar. Mətn daxil edəndə ədədin yerinə hansı xətanı verirdi? Dəyər. Verər, yoxsa value. Dəyər xətası. Reference xətası bayaq gördünüz, nə verdi? Üstür götürə bilmədi. Ya silirsiz, yerini dəyişir sıxanaların, onda da referans xətası verə bilər. Yaxşı. 48. Fərdi kompüterdə sistem blokuna aid olmayanları seçin. Və qəbula geçsə, sistem sözünü görən kimi cavabları seçməyin. Burada sistem platası da yaza bilər, sistem bloku da. Sistem platası da ana platadır. CPU-dur, həm blokun, həm də ümumiyyətlə ana platanın üstündə yerləşir. Bunu sildim, getdi. HDD-dir. HDD ana platanın üstündə yerləşməsə də blokun içindədir. Bunu da silirəm. Streamer nədir? Kasetlər, magnetlentit də. Ona görə bunun sistem blokunda yerləşməsi mümkün deyil. Ana kart da yerləşir sistem blokunda ana plata. Planşetlər yerləşmir. Nə
Nə də plot deyirdi, printer deyirdi, belə şeyləri, yəni biz periferiya qovlarını aparıb blokun üstünə sala bilmərik. 3, 5, 6. 49-da standart lokal şəbəkələr hansılardır? Testi işləmək üçün qlobal şəbəkələrdə bilməlisiniz, lokalda ayırmağı bacarmalısınız bir-birinə. 3 dənədir qlobal şəbəkələr, qalanları lokaldır. Ya lokalı əzbərləyə bilmirsiniz, heç olmasa qlobalı əzbərləyək. ATM qlobaldır. Frame relay qlobaldır. Bir de x.25, x.21. Bu üçü qlobaldır. Qalanlar da lokaldır. 1, 2 və 4. Bunlardan başqa da vardı ama yani 13. bölməni öyrənməz. Uyğunluğu müəyyən edin. Transistorda diyoddur və yarım keçiricilərdir. Bunlar ikinci nəslin element bazalardır. Adi. Fərdi kompüterlər dördüncü nəsildədir. Burada da dördüncü nəsil yoxdur, sildim. Yarım keçiricilər bunu dedi. İnteqral sxemlər üçüncü nəsildədir. Sadə inteqral sxemlər. Elektron lampalar isə birinci nəsildədir. Sual qalmadı bu üçdən, 11-dən. Tamam, orada bir tane sualım